Yeniyetmə dövrə girmiş oğlan uşaqların valideynləri çox diqqətli olmalıdırlar. Çünki sürətli boy artışı olan momentdə, yəni həmin dövrdə xaya burulması riski artır uşaqlarda. Eyni zamanda həmin periodda uşaqlar çox aktiv olduğu üçün, idman növlərinə başladığı üçün, dost tanışı ilə biraz zarafatlaşması artıq fərqli şəkildə artdığı üçün xaya zərbə gəlmə ehtimalı da artır. Xaya zərbə gələndə də xaya burulması riski həddindən artıq çox artmış olur. Eyni zamanda sürətli boy artışında xayanın kordonu o sürətlə uzana bilmir, yenə xaya öz ətrafında burula bilir. Xaya burulması olduğu zaman bu təcili bir haldır. Yəni ki, burulmanı geri qaytarmaq üçün həkimin, cərrahın cəmi 4 saat vaxtı var. Yəni 4 saat ərzində ailə müraciət elədi, əməliyyat da geri qaytardıqsa o xayanı, o xaya yaşayacaq və problem olmayacaq. Fiksasiya ediləcək, sabitlənəcək xaya. Amma 4 saati keçdisə, artıq heç kim proqnoz verə bilməz ki, o xaya öləcəkmi, yoxsa yaşayacaqmı, gələcəkdə inkişaf eləyəcəkmi, eləməyəcəkmi, bunun haqqında heç kim fikir bildirə bilməz. Ona görə uşağınızda, xüsusilə zərbədən sonra və ya fiziki aktivliyin artdığı dönəmlərdə ani başlayan xayada ağrı varsa, heç vaxt itirmədən uroloqa, uşaq uroloquna müraciət edin və vaxtında müayinə ilə, Doppler ultrasəs müayinə ilə diaqnoz qoyulsun, vaxtında da müdaxilə olunsun ki, gələcəkdə xaya etkisi və sonsuzluqla qarşı-qarşıya qalmayasınız.